علي فصاحت علي بلاغت علي كرامت مولا. Vacibi namazlar. Vacibi namazlar altıdır. Gündelik namazlar, ayet namazı, meyyit namazı, Allah evinin vacibi tevaf namazı, temettü ve müfred ömredeki tevaf namazı, temettü heccinde tevaf namazı, nisa tevaf namazı, ata ananın büyük oğla vacib olan qaza namazı, icare, nezir, an, əhd vs. kimi şeylerle vacib olan namaz. Qeyd etmek lazımdır ki, icare, nəzir, and, əhd kimi şeylər səbəblərlə vacib olan namazların özü vacib deyil. Əksinə, icare, nəzir, and və əhdə vəfa etmək səbəbilə vacibdir. Gündəlik vacib namazlar. Gündəlik vacib namazlar 5-dir. Zöhr və əsr. Hər biri 4 rəkət. Məğrib 3 rəkət. İşa 4 rəkət, sübh namazı 2 rəkət. Səfərdə 4 rəkətli namazlar gələcəkdə deyilən şərtlərlə 2 rəkət qılınmalıdır. Zöhr və əsr namazlarının vaxtı. Əgər çubuq və bu kimi şeyi düz yerə şaquli vəziyyətdə bastırsalar, günəş çıxanda onun kölgəsi gün batan tərəfə düşür. Günəş yuxarı qalxdıqca onun kölgəsi azalır. Gün ortadan keçəndə çubuğun kölgəsi gün çıxan tərəfə keçir. Günəş quruba yaxınlaşdıqca çubuğun kölgəsi də uzanır. Deməli, çubuğun kölgəsi azaldığı istiqamətdə ən az nöqtəyə çatıb sonra artmağa başladığı vaxt şər'i zöhr olması məlum olur. Amma bəzi şəhərlərdə bəzi vaxtlar zöhr olanda çubuğun kölgəsi tamamilə yox olur. Kölge yeniden görünmeye başlayanda məlum olur ki, zöhr olmuşdur. Zöhrü müəyyən etmək üçün yerə batırılan çubuq və s. kimi şeylərə şahis deyilir. Zöhr və əsr namazlarının hər birinin məxsus və müştərək vaxtları vardır. Zöhr namazının məxsus vaxtı zöhrün əvvəlindən zöhr namazı qılınan vaxt qədər keçənə qədərdir. Əsr namazının məxsus vaxtı isə məğribə, əsr namazı qılmaq miqdarında vaxt qalandadır. Əgər bir kəs bu vaxta qədər zöhr namazını qılmasa, qəza olur və əsr namazını qılmalıdır. Zöhr namazının məxsus vaxtı ilə əsr namazının məxsus vaxtı arasında olan vaxt bu namazların müştərək vaxtıdır. Əgər bir kəs müştərək vaxta səhvən zöhr namazını əsrin yerinə, yaxud əsr namazını zöhrün yerinə qılsa, səhihdir. Əgər zöhr namazını qılmazdan əvvəl səhvən əsr namazına başlasa və namaz əsnasında səhvini başa düşsə, bu halda əgər müştərək vaxtadırsa, niyyəti zöhr namazına döndərməlidir. Yəni, niyyət etməlidir ki, bu vaxta qədər qılmış olduğu, hal-hazırda qıldığı və bundan sonra qılacaqları hamısı zöhr olsun. Namazı qurtarandan sonra isə əsr namazı qılsın. Amma əgər zöhr namazının məxsus vaxtında olsa, niyyətini zöhr namazına döndərib namazı qurtarmalı, sonra isə əsr namazını qılmalıdır. Ehtiyat müstəhəb budur ki, əsr namazından sonra zöhrü və əsri yenidən qılsın. Cümə namazı 2 rəkətdən ibarətdir və cümə günü zöhr namazının yerinə qılınır. Peyğəmbər sallallahu aleyhi və alihi və səlləmin, məsum imamlar aleyhissalamların və onun naiblərinin hazır olduqları vaxtlarda vacibi eynidir. Qeybət-i kübra zamanında isə vacibi təxyiridir. Yəni, bir kəs zöhr və cümə namazının hər birini qılmaqda ixtiyar sahibidir. Amma ədalətli İslam hökuməti zamanında cümə namazı qılınsa, daha yaxşı olar ki, cümə namazını qılsın. Ehtiyat vacib budur ki, cümə namazı cəmaat arasında zöhrün əvvəl hesab edilən vaxtdan o yana təxirə salınmasın. Əgər zöhrün əvvəlindən təxirə düşsə, cümə namazının yerinə zöhr namazı qılınsın. Yuxarıda bəyan olunduğu kimi,
Zöhr və əsr, həmçinin məğrib və işa namazlarının hər biri üçün məxsus vaxt vardır ki, əgər mükəlləf şəxs qəsdən əsr namazını zöhrün məxsus vaxtında, yaxud işa namazını məğribin məxsus vaxtında qılsa namazı batildir. Amma əgər başqa bir namazı, məsələn sübh namazının qəzasını zöhrün və ya məğribin məxsus vaxtında qılsa, namazı səhihdir. Məğrib və işa namazlarının vaxtı. Məğrib o vaxtıdır ki, gün batandan sonra məşriq tərəfdən zahir olan qızartı insanın başının üstündən məğribə tərəf keçmiş olsun. Məğrib və işa namazlarının hər birinin həm məxsus, həm də müştərək vaxtı vardır. Məğrib namazının məxsus vaxtı məğribin əvvəlindən başlayır və məğribdən 3 rəkat namaz qılmaq qədər vaxt keçəndə tamam olur. Əgər məsələn bir kəs səfərdə olsa və işa namazının hamısını səhvən bu vaxtda qılsa namazı batildir. İşa namazının da məxsus vaxtı budur ki, onu qılmaq qədərində gecənin yarısına vaxt qalmış olsun. Əgər bir kəs bu vaxta qədər məğrib namazını qəsdən qılmasa, əvvəlcə işa namazını qılmalı, sonra isə məğribin qəzasını etməlidir. Məğrib namazı ilə işa namazının məxsus vaxtları arasındakı vaxt bu iki namazın müştərək vaxtıdır ki, əgər bir kəs səhvən işa namazını məğrib namazından əvvəl qılsa və namazdan sonra əvvəl qılmasını bilsə namazı səhihdir və məğrib namazını ondan sonra qılmalıdır. Mənası qabaqki məsələdə deyilən məxsus və müştərək vaxt müxtəlif şəxslər üçün fərqlidir. Məsələn, əgər iki rəkat namaz qılmaq qədərində zöhrün əvvəlindən keçsə, səfərdə olan şəxsin zöhr namazının məxsus vaxtı tamam olur və müştərək vaxta daxil olar. Amma müsafir olmayan kəslər üçün zöhrün əvvəlindən 4 rəkat namaz qılmaq müddətində keçməlidir. Əgər məğrib namazını qılmamışdan əvvəl səhvən işa namazına başlasa və namaz əsnasında səhvini başa düşsə, bu halda əgər qıldıqlarının hamısı və ya bir hissəsi müştərək vaxta qılsa, 4-cü rəkətin rükusuna getməmiş olsa, niyyətini məğrib namazına döndərib namazı qurtarmalı, sonra da işa namazını qılmalıdır. Əgər 4-cü rəkətin rükusuna keçmiş olsa, işa namazını tamamlayıb, sonra məğrib namazını qılmalıdır. Amma qıldıqlarının hamısı məğrib namazının məxsus vaxtında olarsa, namazı batildir. İşa namazının vaxtının axırı gecə yarısıdır. Ehtiyat vacib budur ki, məğrib, işa və s. namazlarda gecəni qrubun əvvəlindən sübh azanına qədər hesab etsin. Gecə namazı və bu kimi işlər üçün də günəş çıxan vaxta qədər hesab edə bilər. Əgər müəyyən üzrlər səbəbilə məğrib yaxud işa namazını gecə yarısına qədər qıla bilməsə, ehtiyat vacibə görə gərək sübh azanından qabaq əda və qəza niyyəti etmədən qılsın. Sübh azanına yaxın vaxtlarda gün çıxan tərəfdən bir ağartı yuxarı tərəfə hərəkət edir ki, buna birinci fəcr deyilir. Bu ağlıq üfüqün məşriq tərəfində genişlənib yayılsa, buna ikinci fəcr deyilir ki, sübh namazının əvvəl vaxtıdır. Axırıncı vaxtı isə günəşin çıxdığı vaxtdır. Namaz vaxtının hökmləri. İnsan vaxtın daxil olmasını yəqin edəndən, yaxud iki adil şəxsin vaxtın daxil olmasını xəbər verəndən sonra namaza başlaya bilər. Bu şərtlə ki, onların xəbərləri və şəhadətləri hissi olsun. Məsələn, şəhadət versinlər ki, şaxisin kölgəsi qısalıb axır həddə çatdıqdan sonra artmağa başlayıbdır. Vaxtı bilən və sözündən arxayınlıq hasil olan şəxsin azanı kifayətdir. Kör, zindanda olan və bu kimi şəxslər ehtiyat vacibə görə nə qədər ki, vaxtın daxil olmasını yəqin etməyiblər, namaza başlamasınlar.
Amma əgər insan göydə müəyyən maniyə, bulut, toz, duman və s. səbəbiylə namazın əvvəl vaxtının daxil olmasını yəqin edə bilməsə və bu hamı üçün yəqin hasil olmasına maniyədirsə, bu halda vaxtın daxil olduğunu güman etdikləri vaxt namaza başlaya bilərlər. Əgər insan namazın vaxtının daxil olduğunu yəqin etsə, yaxud iki nəfər adil kişi hiss üzündən vaxtın daxil olmasını xəbər versə və o şəxs namaza başlayıb, namaz əsnasında hələ vaxtın daxil olmadığını başa düşsə, namazı batildir. Həmçin, əgər namazdan sonra namazın hamısının vaxtından qabaq qıldığını başa düşsə, namazı batildir və yenidən qılmalıdır. Amma əgər namaz əsnasında vaxtın daxil olduğunu başa düşsə, yaxud namazdan sonra vaxtın namaz əsnasında daxil olduğunu bilsə, səhihdir. Əgər insan qəflət və ya unutqanlıq üzündən namaza vaxtın daxil olmasına yəqinlik hasil olduqdan sonra başlamalı olacağına diqqət yetirməsə, bu halda əgər namazdan sonra namazın hamısını vaxtın daxilində qıldığını bilsə, namazı səhihdir. Əgər namazın hamısını vaxtdan əvvəl qıldığını başa düşsə, ha belə vaxtında qıldığını yaxud vaxtdan əvvəl qıldığını bilməsə, namazı batildir. Hətta əgər namazdan sonra vaxtın namaz əsnasında daxil olduğunu başa düşsə, ehtiyat vacib budur ki, o namazı yenidən qılsın. Əgər vaxtın daxil olmasını yəqin edib namaza başlasa və namaz əsnasında yenidən vaxtın daxil olub olmamasında şək getsə, namazı batildir. Amma namaz əsnasında vaxtın olmasına yəqin edib, qıldığı miqdarın vaxt daxilində olub olmamasında şək getsə, namazı səhihdir. Əgər namazın vaxtı çox az olsa və onun bəzi müstəhəblərinin yerinə yetirilməsi, vacibatının bəzisinin vaxtdan xaricdə qılınacağına səbəb olsa, o müstəhəbləri tərk etməlidir. Məsələn, əgər qunutu yerinə yetirmək səbəbi ilə namazın bir miqdarı vaxtdan xaricdə qılınacaqsa, qunut tutmamalıdır. Əgər qunut tutsa, günah etmişdir, amma namazı səhihdir. Bir kəsin bir rəkət namaz qılmaq miqdarında vaxtı olsa, namazı əda niyyəti ilə qılmalıdır. Amma gərək namazı qəsdən bu vaxta qədər təxirə salmasın. Müsafir olmayan bir kəsin məğribə 5 rəkətlik namaz qədərində vaxtı qalsa, zöhr və əsr namazının hər ikisini qılmalıdır. Amma bundan az vaxt qalırsa, gərək təkcə əsr namazını qılsın, sonra isə zöhrün qəzasını etsin. Ha belə gecə yarısına qədər 5 rəkətlik namaz qılmaq qədərində vaxt qalsa, məğrib və işa namazının hər ikisini qılmalıdır. Əgər bundan az miqdarda vaxt qalsa, təkcə işa namazını qılıb, sonra məğrib namazını ehtiyat vacibə görə əda və qəza niyyəti etmədən qılmalıdır. Səfərdə olan bir kəsin əgər məğribə qədər 3 rəkət namaz qılmaq miqdarında vaxtı olsa, zöhr və əsr namazının hər ikisini qılmalıdır. Əgər bundan az miqdarda vaxt olsa, təkcə əsr namazını qılıb, sonra isə zöhr namazının qəzasını etsin. Ha belə, əgər gecə yarısına qədər 4 rəkət namaz qılmaq miqdarında vaxt olsa, məğrib və işa namazının hər ikisini qılmalıdır. Amma bundan az miqdarda vaxtı olsa, işa namazını qılıb, sonra məğrib namazını əda və qəza niyyəti etmədən qılmalıdır. İşa namazını qıldıqdan sonra bir rəkət və ya daha artıq namaz qılmaq qədər vaxt qaldığı məlum olarsa, gecə yarısına qədər dərhal məğrib namazını əda niyyəti ilə qılmalıdır. Müstəhəbdir ki, insan namazı vaxtında qılsın. Bu barədə çoxlu sifariş olunmuşdur. Namaz nə qədər əvvəl vaxtda, yaxın vaxtlarda qılınsa, bir o qədər yaxşıdır. Əgər namazın vaxtı çox olsa və borclu da öz borcunu istəsə, mümkün olan surətdə gərək əvvəl borcunu verib, sonra namaz qılsın. Həmçinin, əgər dərhal yerinə getirilməsi vacib bir iş qarşıya çıxsa, məsələn, məscidin nəcis olduğunu görsə,
əvvəlcə məscidi təmizləyib, sonra namazı qılmalıdır. Əgər əvvəl namazını qılsa, məsiyyət, yəni günah etmişdir. Amma namazı səhihdir. Tərtiblə qılınmalı olan namazlar. İnsan əsr namazını zühürdən, işa namazını isə məğribdən sonra qılmalıdır. Əgər qəsdən əsr namazını zühürdən və işa namazını məğribdən əvvəl qılsa, batildir. Əgər zühür niyyəti ilə namaza başlasa və namaz əsnasında zühür namazını qıldığı yadına düşsə, niyyəti əsrə döndərə bilməz. O namazı pozub əsr namazını qılmalıdır. Məğrib və işa namazında da bu qayda ilə. Əgər əsr namazı əsnasında zöhr namazını qılmadığını yəqin edib, niyyəti zöhr namazına döndərsə, rükünə daxil olandan sonra yenidən zöhr namazını qılması yadına düşsə, ehtiyat vacibə görə gərək niyyəti əsrə döndərib, namazı qurtarandan sonra əsr namazını sonradan qılsın. Amma əgər rükünə daxil olmamışdan qabaq yadına düşsə, gərək niyyəti əsrə döndərib zöhr niyyəti ilə qıldıqlarını əsr namazı niyyəti ilə yenidən qılsın və namazı səhihdir. Amma ehtiyat müstəhəbbə görə gərək əsr namazını yenidən qılsın. Əgər bir kəs əsr namazı əsnasında zöhrü qılıb qılmaması barədə şək getsə, niyyəti zöhrə döndərməlidir. Amma vaxt çox az olsa, belə ki, namazı qurtarandan sonra məğrib çatacaqsa, əsr namazı niyyəti ilə namazı qurtarıb, sonra zöhrün qəzasını qılmalıdır. Əgər işa namazı əsnasında 4-cü rəkətin rükusuna getməmişdən əvvəl məğrib namazını qılıb qılmaması barədə şək getsə, bu halda vaxt çox az olsa, belə ki, namazı qurtarandan sonra gecə yarısı olacaqsa, İşa namazı niyyəti ilə namazı tamamlamalıdır. Amma əgər vaxtı çox olsa, niyyəti məğribə döndərməli. Namazı 3 rəkətlə qurtarıb, sonra işa namazını qılmalıdır. Əgər işa namazında 4-cü rükətin rükusuna çatandan sonra məğrib namazını qılıb qılmaması barədə şək getsə, gərək namazı qurtarıb, sonra məğrib namazını qılsın. Amma əgər bu şək işa namazının məxsus vaxtında olsa, məğrib namazını qılmaq lazım deyil. Əgər insan qıldığı namazı ehtiyatən yenidən qılsa və namaz əsnasında ondan qabaq qılmalı olduğu namazı qılmadığı yadına düşsə, niyyəti həmin namaza döndürə bilməz. Məsələn, əsr namazını ehtiyatən qıldığı vaxtdakı zöhr namazını qılmadığı yadına düşsə, niyyəti zöhrə döndərə bilməz. Niyyəti qəza namazından əda namazına müstəhəbdən vacibə döndərmək caiz deyil. Əgər əda namazının vaxtı çox olsa, insan namaz əsnasında niyyətini qəzaya döndərə bilər. Amma gərək niyyəti qəza namazına döndərmək mümkün olsun. Məsələn, zöhr namazını qılmağa məşğul olsa, niyyəti üçüncü rəkətə daxil olmamış sübhün qəzasını döndərə bilər.